Vahid bəy, nə hiss edirsiniz? Aparatın üstündə bir, artıq bir iki dəqiqədir dayanmısınız. Nə hiss edirsiniz? Bəli, həqiqətən aparat çox qəşəngdir. Deməli, gördüyünüz GETS aparatı qan dövranı stimulyatorudur və aparatın üzərində cəmi 15-20 dəqiqə dayanmaq gün ərzində 5 kilometr qaçışa bərabərdir və qan dövranını bərpa edir. Üzərində oturmaqla bel yırtığını, eyni zamanda prostatda qan dövranını bərpa edə bilərsiniz və bütün bədəndə keyimə, uyuşma hallarını tamamilə aradan qaldıracaq yeganə cihazdır. Və qeyd edim ki, aparat hal-hazırda heç vaxt olmadığı qədər xüsusi endirimdədir. Əldə etmək üçün isə səhifədəki nömrə ilə əlaqə saxlaya bilərsiniz.